Latviya Azərbaycanın müstəqilliyini 8 yanvar 1992-ci ildə tanıyıb və 11 yanvar 1994-cü ildə iki ölkə arasında diplomatik münasibətlər qurulub. 2005-ci ildə Azərbaycanın Latviyada səfirliyi, bundan bir il sonra isə Latviyanın Azərbaycanda səfirliyi fəaliyyətə başlayıb. Ötən müddət ərzində ölkələrimiz arasında qarşılıqlı etimada, anlaşmaya, hörmətə əsaslanan münasibətlər qurulub. Dövlət və hökumət başçıları, parlament sədrləri və hökumət üzvləri səviyyəsində çoxsaylı qarşılıqlı səfərlər həyata keçirilib. Prezident İlham Əliyevin 2017-ci ildə Latviyaya rəsmi səfəri zamanı imzalanmış Azərbaycan Respublikası ilə Latviya Respublikası arasında strateji tərəfdaşlığın yaradılması haqqında birgə bəyannamə əlaqələrimizi strateji tərəfdaşlıq səviyyəsinə yüksəldib. Latviya, xüsusilə Şərqi Avropa və Baltik regionunda Azərbaycanın mövqelərinin daha yaxşı anlaşılmasına töhfə verən ölkələrdən biridir. Ölkə bəlli olduğu kimi həm Avropa İttifaqının, həm də NATO-nun üzvü olduğu üçün Azərbaycanla Qərb strukturları arasında ənənəvi körpü funksiyasını yerinə yetirir. Təbii isə Azərbaycan-Latviya münasibətləri artıq klassik diplomatik çərçivədən çıxaraq geoiqtisadi və geosiyasi məzmun qazanıb. Bu da Azərbaycanın Baltik regionu ilə daha sıx bağlayan yeni əməkdaşlıq platformasının formalaşmasına zəmin yaradan istiqamətlərdən biri hesab oluna bilər. Hər iki ölkə qarşılıqlı olaraq münasibətlərin inkişafına əhəmiyyət verir. Qeyd etmək lazımdır ki, Azərbaycan və Latviya arasında əməkdaşlıq bir çox sahələrdə, o cümlədən siyasi, iqtisadi, humanitar sahələrdə uğurla inkişaf edir. Latviya prezidentinin ölkəmizə səfəri ticarəti və qarşılıqlı sərmayələri artırmaq, energetika, daşımalar, rəqəmsallaşma və digər bir çox sahələrdə əməkdaşlıq üçün mühüm perspektivlər açır. Neft sahəsində də şübhəsiz ki, əməkdaşlıq üçün geniş perspektivlər var. Bəlli olduğu kimi ölkəmiz Avropanın enerji təhlükəsizliyində mühüm rol oynayan bir ölkədir. Xüsusilə təbii qaz ixracı baxımından strateji əhəmiyyət daşıyan bir dövlətdir. Bu istiqamətdə ölkəmiz mövqelərini xeyli gücləndirib. Latviya isə enerji resurslarının diversifikasiyası istiqamətində, şəxsləndirilməsi istiqamətində maraqlı olan və bu sahədə Azərbaycanla əməkdaşlığa kifayət qədər ciddi üstünlük verən bir ölkə sırasındadır. Ekspertlər hesab edir ki, Latviya prezidentinin Azərbaycana səfəri ikitərəfli əlaqələrin inkişafı üçün mühüm imkanlar yaradacaq. Bugün Azərbaycan və Latviyanın müxtəlif dövlət strukturları arasında imzalanmış sənədlərin mübadiləsi də bunun əyani sübutudur.